Salam hörmətli izləyicilər, xoş gəltdik sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün istərdim sizə yerli qazla Ruset qazını bir yerə salanda, yəni ondan alınan balalar necə olur, hansı yarxı xüsusiyyətləri olur, o haqqda danışıb məlumat vermək. Mən əvvəl elə qazlar saxlamışam, yəni kanalımda o haqqda məlumat var, bir də indi istədim ə, yəni o haqqda məlumat verim. Düzdür, indi məndə hələ ki yerli qazla, Ruset qazla ayrı-ayrı saxlayıram. Gələcəkdə bəki eylədim. Elə e, yəni bir saldım. Yəni necə? Deməli, əziz, ləcə götürsün. Məsələn, 2 dənə, 3 dənə sizin yerli qazınız varsa, bir dənə onların isə Ruset qazını, yəni fərqi yoxdur, Lindadır, Kubandır və ondan alınan balalar bax belə videoda gördüyünüz kimi həm yədiyə oxşuyur, həm də bir az rusetə, yəni görürsüz burununda bir az şişkası var, sanki ancaq yeri olduğundan anaları onlar dönmədi. Yəni bu dönmələrin yaxşı xüsusiyyətləri nədir? Yəni mən saxlamışam, görmüşəm. Deməli, əziz izləyicilər, bunlar yedi qazlarımız kimi, yəni anaları bunların yerli olduğundan, yerli qazlarımız kimi kürt yatırlar. Və Ruset qazları kimi də yaxşı yumurta verirlər. İndi düzdür, Lindadı, Kubandı, hardasa belə deyərdim, eee kürk 50 yumurta verir. Bunlar 20-25 verirlər, ancaq kürtdə yatırlar. Çünki bunlar dönmə olduğundan, anaları yeri qaz olduğundan çox yumurta verirlər. Sadəcə qanları, ataları ruset qazı olduğundan ona görə elə yeri qazdan biraz çox verirlər. Yəni siz özünüz üçün 3 üç dənə belə misal üçün fərəh saxlayırsınızsa, bir dənə ruset qazını alırsız və ondan aldığın balalar bax belə dönmə olur. Bu sizə nəyə görə yaxşıdır? Misal üçün E, dəylək yeri qazların biraz tama obsi ruset qazlarından yaxşı olur. Yəni bu dönmələr də məncə elə fərqlənməz. Yəni siz misal üçün o aldığınız balalardan 3 fərə bir xoruz e, saxlaya bilərsiniz ya xoruzun qanını təzələmək üçün e, ruset qazı da qata bilərsiniz və yaxud yeri qaz da alıb qata bilərsiniz ki, balalar daha da yaxşı olsun. Və həmen deməli əzizləri qazlardan sizdə digər inkubatorda varsa, misal üçün onlar yumurtlayacaqlar 20-25 yumurta. Bunun 10-15-ni qoyusuz inkubatora. İnkubatorda çıxırlar bu dönmə qazların yumurtalarını. 10 dənəsini özü yatanda altına və belə siz bir qazdan 25-ə yaxın bala götürəcəksiniz. Və həmen balaları da götürürsüz, o qaz çıxardısa altına töksüz. Yəni özü saxlayır biri var ki, misal üçün 3 üç dənə siz 7 qaz saxlayasınız, onda 9-11 yumurta verəcək, ondan da bala çıxacaq. Məsələn, lap hamısı çıxsın, tutalım ki, 9-10 dənə, 11 dənə, 30 dənə. Ancaq bunda 25 üç bala anadan, misal üçün eləcək 75. Uru, görün siz nə qədər belə deyərdim qavağa düşürsüz. Həm dönmə qazları olacaq. Təbii ki, əgər siz atalarını, belə deyərdim, yeri eləsəz, yəni o dönməli anaları, dönmə ataları yeri alınan ballar daha da yaxşı olacaq. Həm onların ətinin tamı yaxşı olacaq, həm də belə deyərdim, çoxlu bala götürəcəksiniz. Yəni özünüz üçün belə əgər yerlərdə qarışırsa, yarısını inqubatora verib, yəni inqubator özünüzdə ala bilərsiz, elə bahalı bir şeydir, 100-150 manat qiyməti var. 80 yumurtalıq toyuq, indi qaz da 40-50 qoymaq olar. Yəni çoxlu bala alacaqsınız. Yəni bax bu dönmə qazların faydası, yəni yaxşı xüsusiyyətləri budur. Belə əziz izləyicilər, bu gün də sizədim bu haqqda məlumat verirəm. Hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videolarımıza da like qoyun. Sağ olun əziz izləyicilər, sağlamat qalın və gələn görüşlərdə.